Dəyərli vətənlər. Sonra da deyirsiz ki, bu faşə mehribanı, Petro İlhamı söyməyin. Necə söyməyim, baxın. Şəhid anası intihar edir. Bu bilirsiz, bu artıq bir fəciəə deməkdir. Yevlər rayonundan olan bizim şəhidimiz Əvəz Paşevin anası Gülnaz xanım dünən yaşadığı evdə özünü asaraq, həyatda özünü asaraq intihar elib. Bu bilirsiz nə deməkdir? Bu Azərbaycanın intihar olması deməkdir. Bu gün bu faşə pozğun Mehriman Əliyeva. Petoq İlham Əliyev. Ailəsi fahişə bu ailə. Əgər bu gün bizim şəhidimizin anasına sahib çıxa bilmirsə, biz bu ölkədə isyan baş verməli. İsyan başa süz, isyan. Az qəhpe Mehriman Əliyeva. Az sənin ağzına verim mən. Sənin sənin o qurmuş bədəninə saldırım mənə. Sənin o qızların, o divaraşıyan qızlarına soxum mən. Eləmək çətindir şəhid analarına baxmaq. Anı adını ana qoymusan Mehriban Əliyeva. Sən ana dorsan, nə e, sən fahişəsən, sən divarəşiyənsən, sən pozğunsan Mehriban Əliyeva. Sən dünyanın 1 nömrəli qəhbəsisən sən. Mehriban Əliyeva. Sənin dünyada qəhbəli üzrə təyin bərabərinin yoxdur sənin. Petro İlham, sənin bığların Azərbaycanın qeyrətli kişiləri şəxsinsə səninə. Şəhidimizin baxın körpə uşaq var idi, anasına baxırdı. Anası da intihar elədi, qaldı körpə uşaq başsız. İndi video təqdim eləyəcəm, orada baxın görün siz. Az qəhbə mehriban, nə istəsən bu xalqdan, hə? Şəhədin bu gün ailəsindən, anasından, ailəsindən baxa bilmirsizsə. Nə buzqıdıb oturmusunuz siz ölkənin başında? Ay Petro İlham, hə? Mehriban Əliva, hadi varaşən yı katrına. Nə oturmus bu ölkədə siz?